Microsoft'un banisi Bill Gates neticeleri koronavirüs pandemiyasının ziyanını üstleyecek iktisadi böhrandan haber verir. Big Az reporta istinaden haber verir ki, o en yakın bir neçe 10 illikte planetin iklim değişikliğinin sebep olacağı global böhranla karşılaşacağını prognozlaştırılır. Pandemiya ne kadar ağır olsa da iklim değişikliği daha da pis olabilir. Milyarder öz blogunda yazıp. Bill Gates hesap edir ki, felaketten kaçmak için atmosfere istilikxana gazlarının tullantılarının miqdarını əhəmiyyətli dərəcədə azaltmaq lazımdır. Microsoft'un banisi koronavirus pandemiyası ilə ekoloji böhranın nəticələrini müqayisə edib. İnfeksiyadan ölüm sayı orta hesabla hər 100 min əhaliyə 14 nəfər təşkil edib. Sahibkarın hesablamasına görə yaxın 40 ildə yerdəki yüksələn temperaturlardan ölüm eyni sayda olacaq. 2100-cü ilə qədər isə bu rəqəm 5 dəfə artacaq.